Bildiyiniz kimi Gəncə hadisələrinə 10 iyul 2018-ci il tarixdə baş vermiş Gəncə hadisələrinə aid məhkəmə prosesləri gedir. Sabunçu rayon məhkəməsində hal-hazırda proseslər gedir, 2 qrupun prosesi gedir. Burada apellyasiya məhkəməsində isə hal-hazırda 1 qrupun prosesi gedir. Bu prosesdə 6 nəfər müttəhim gətirilir, iştirak edir. Biz apardığımız müşahidələr əsasında belə bir qənaətdəyik ki, ümumiyyətlə Gəncə hadisələrinin, həmin o mitingin təşkili də bir provokasiyadır. Müəyyən qurumlar tərəfindən, müəyyən qruplar tərəfindən təşkil olunmuş provokasiyadır. Burada Gəncə əhalisinin, Gəncə cəmaatının və yaxud da bu həbs edilənlərin böyük əksəriyyətinin heç bir rolu yoxdur. Sadəcə olaraq adamlar var ki, bu məsuliyyətə cəlb edilmiş şəxslərin içərisində. Bunlar müşahidəçi olublar. Təsadüfən əksəriyyətinin kameraya düşüblər, əksəriyyəti və bunların günahı ondan ibarət ki, kameraya düşüblər. Təsadüfən kənardan keçəndə və s. Eləsi var ki, bir xeyli hissəsi var ki, ümumiyyətlə bu hadisələrdə iştirak eləməyib. Eləri var ki, ümumiyyətlə Gəncədə olmayıb. Eləsi var ki, Azərbaycanda olmayıb. Amma təqsirləndirilirlər və çox ağır maddələrlə, cinayət məcəlləsinin çox ağır maddələri ilə, 120-ci maddə ilə hətta adam ölümü, insan ölümünə, insan ölümü və yaxud da ki, insan ölümünə qəsd maddəsi ilə ittiham olunurlar. İndi hazırda biz bir qrupun apellyasiya məhkəməsindən çıxdıq. Apellyasiya məhkəməsi təxirə salındı. Gələn ayın 11-i saat 11-də olacaq indiki qrupun apellyasiya məhkəməsi. Bu apellyasiya məhkəməsində cəlb olunmuş, məsuliyyətə cəlb olunmuş insanlar haqqında, müttəhimlər haqqında bir şey deyə bilərəm. Tamamilə əsassız bunlar haqqında verilmiş, bizim müşahidələrimiz onu göstərir. İttihamlar tamamilə əsassızdır. Tamamilə qeyri-qanunudur, tamamilə ədalətsizdir. Təsəvvür edin ki, burada deməli bir nəfər Gəncə Mingəçevir sakini bildiyimə görə Xudiyev Vüqar bu namaz qılan olubdur. Namaz qıldığına görə bunu cəlb eləyiblər, məsuliyyətə cəlb eləyiblər, evindən aparıblar. Sonra bunu Mingəçevirdə eşidən yaxın dostları eşidib ki, bu adam həbs olunub. Səhərçi günü iyul ayının, 2018-ci iyul ayının 11-də bir taksi ilə danışıblar. Sürücü Renat adlı bir nəfərdir. Balasına çörək qazanmaq üçün 5 manat evinə qazanıb, axşam çörək aparmaq üçün bunlarla danışıb və Mingəçevirə gəlib. Onlarla Mingəçevirə gəlib. Deməli, Allah verdiyə velvinlə, Nəcəfov velvin, bu taksi sürücüsü ilə danışıblar, onunla bir yerdə gəliblər. Xudiyev Vüqara çörək vermək üçün, ona peredaça deyirlər bunlar, peredaça vermək üçün gəliblər və gəliblər Gəncə Nizami rayon, Gəncədəki Nizami rayon polis idarəsinə gəliblər. Orada bildiriblər ki, biz deməli Xudiyev Vüqara peredaça vermək istəyirik. Deyiblər, laf yaxşı, dəvət eləyiblər, çağırıblar, hər üçünün, sürücünün də, hətta sürücünün də şəxsiyyət vəsiqəsini alıblar və hər üçünü də salıblar içəri. Təsəvvür edin, bu adamlar bir sürücüyə, deməli, sürücüyə 6 il iş veriblər. Nəyə görə? Bu gəlib ki, 5 manat çörək pulu qazansın, axşam evində çörək yaparsın. Heç bir işdə bunun fəaliyyəti yoxdur. Ümumiyyətlə, bu məsələlərlə əlaqəsi yoxdur. Eləcə də Allah verdiyə velvin, Nəzarov velvin, heç biri bu işdə əlaqəsi olmayan adamlar, o mitingdə olmayan adamlar, Gəncədə olmayan adamlar, hadisə vaxtı olmayan adamlar, sadəcə olaraq dostlarının həbs edilməsini eşidib, onun hainə gəlmiş adamlar gəlir burada Gəncədə Nizami rayon polis idarəsində tulubiçə içəri salınır və ona da digər Xudiyev Vüqara verilən ittihamlar verilir. Və deməli, bir sürücüyə 6 il iş verilib, təkcə sürücüyə, qalan hamısına 7 il iş verilib. Heç birinin də bu işinə bağlılığı yoxdur, əlaqələri yoxdur. Məhkəmələrin ədaləti budur. Mən bu barədə bir statusda yazmışdım, müraciət eləmişdim Azərbaycan Respublikasının prezidentinə ki,
bu məhkəmədə deməli məhkəmə islahatlarının daha da dərinləşdirilməsi haqqındakı bir fərman vermişdi. Yazmışdım ki, fərmanın heç nəyə yaramadı. Doğrudan da heç nəyə yaramadı. Yəni bu qədər ədalətsizliklər, bu qədər insanların taleyi ilə oynamaq bir dövlətə, adını dövlət qoyan böyük bir təsisata ümumiyyətlə baş ucalığı gətirmir və yaraşmır. Mən hesab edirəm ki, bunlar hamısı siyasi motivlidir. Bu həbslər hamısı siyasi motivlidir. Siyasi məqsədlərlə hər hansı bir şouya haqq qazandırmaq üçün düzəldilmiş oyunlardır və hesab edirəm ki, bunların bu siyasi motivlərlə həbs olunması Azərbaycan hökumətinə, Azərbaycan dövlətinə baş ucalığı gətirmir və birbaşa beynəlxalq qurumlar tərəfindən, Azərbaycanın qoşulduğu beynəlxalq qurumlar tərəfindən istər-istəməz müəyyən təzyiqlər olacaq.